Bizim isə verilişimiz indi başlayır və ilk olaraq ölkənin əsas xəbərlərini, gündəmini zəbt etmiş xəbərləri diqqətinizə çatdıracaq. Beləliklə, Prezident İlham Əliyevin imzaladığı sərəncamlarla başlayaq. Rövşən Bağırov Lerik rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezident İlham Əliyevin digər sərəncamı ilə də Rövşən Bağırov Ağsu rayon icra hakimiyyətinin başçısı təyin edilib.